Şöyle baktı Ruslan Zaman bu. Değil ki zencilipler şeydi. Zenceli'den Değil kim Zenceli? mi? Ne söhbət dedi görmedim. Söhbət cəsarlığında nə söhbətdir? Bax, mən sənə mehriban danışırdım telefonda. Mən Danışırdım hələ də da mehriban. Mən ümumiyyətlə mehriban danışıram. yo, sən mehriban, mən tutmuşam sən necə mehriban danışsın insanlardan. İnsanların hissiyatından oynuyorsan. Yəni indi başa düşürəm o canlı ekran kaydını görəndən sonra. Bax, dostlar, mən Səfər İmsaka da çağırıb. Çağırıbsan, düzün denən. Çağırıb sana, gəl mehriban oturaq, söhbət eləyək falan. Düzdür? Qulaq as, bir dəqiqə, yəni ayaq baxdım, atdılar mənə, gəldim orada yazdım, danışırsan, mənə başlayaq, tanınmaq, zat, mənimlə söhbətlər, mən ümumiyyətlə belə sevmirəm, bunlar deçik hərəkətlərdir, bir 14-15 Hərəkət deyək farklı, ki, belə pis bir dənə gözlə də qulaq, sözümü kəsmək, o deyim sənə, bunlar uşaq hərəkətlərdir, sözünü. ümumiyyətlə bu şeydir, platforma, belə bir şey var ki, nömrə adlı bir şey var, telefon. Ustoy, götürsən, yes, danışırsan eləyirsən. Ümumiyyətlə, canlıdan, canlıda, ümumiyyətlə, danışanda, canlıdan, bir adam olmayanda, onun adını sırf çəkib danışanda, onun bir mənalı şəkildə bir mənası var ki, hayponus eləmək. Həyat ki, mən sən hayponus edirəm, bu saniyə. Ümumiyyətlə, sən deyirsən ki, sən mənim üstümdən hayponus edib gəlməyib, sən TikTok'a, bir dəqiqə, sən onu denəcəsin mən. Qulaq as, qulaq as. Sən təfəkkür... Bir sözümə cavab ver sonra da. Sənin təfəkkürün yanlışdır. Orada şey istəyəsən, deyirsən ki... ha, deyirsən ki, qulaq as da, deyirsən ki... qulaq as. Sən deyirsən ki, sən mən tanışmışam, nə bilim, cavab dur. Ona qalsa sənin təfəkkürə görə. Mən misalsın sırf öz adıma deyirəm, başqalarının... Və sən bir dəfə qayrı deyibsən ki... Bir dəqiqə qulaq as da, sözümü qutardım, yekunlaşdım, sonra sən danış. Ya da sən danış, sonra mən qulaq asım. Mən yadımdan çıxıraq testiz, sən söz danış. Onda sən danış, mən danış. Hələ Allah testiz dəyişilir. YouTube'a girmişəm, səni mən harada görmüşəm? Eşkin Dəryana görmüşəm də. Yazmışlar ki, belə bir başlıq yazmışlar ki, Zeyfs şey, üz üstəm, geyi sındırdı. Hə. Mən belə tanımışam ki, sən, başa düşünün. Yəni, sənin təfəkkürünə elə çıxır ki, sən Eşkin Dəryan şotuna tanınmısan? İndi gəmən sən indi bir dənə söz deyim. Sən o kimin kanalını izləyibsən? Kimin kanalını izləyibsən? Trendə düşmüşdü də, trenddə YouTube'da görmüşdü. Mənim kanalımı izləyibsən, düzdür. Səni də mənim kanalımı izləyiblər. Yo, mən... Bir dəqiqə qulaq. Mən onda, mən onda. Bax. Bax. Eşkin Dərya da soxdum. Eşkin Dərya bəzlər... Yox, gəl çalış, eşdirsən məni. Sox, soxmazat. Bu çalış bir ümumiyyətlə diyaloga fikir ver, nə danışsın. Belə başqa söhbət eləmək istəyirsən. Belə diyaloglardan insanların içinə girib çıxırsan. Hə, yox, çalış, yox, mən sənə qulaq asım. Sənin, sən, mən sənə belə deyim də, mənim ümumiyyətlə efir mədəniyyəti var da, danışıq qabiliyyəti var da. Bu efir elə bir şeydir ki, ağzından bir söz çıxardarsan, sonradan onu yığıb yığışdıranmaz. Başa düşdün nə demək istəyirəm? Bu çalışmaq lazımdır, bu kulturu. Sən yığıb yığışdıra bilirsən. Burada el adamlar var ki, yaşı böyük, ziyalı aliler var, izləyirlər, hələnin öz izləyici kütləsi var. Başa düşdün, indi çalışaq ki, mən hansı nöqtə nəzərdən deyirəm, sən orada, sənin öz izləyici kütləm var, mən indi hal-hazırda sən mənimlə buradasan deyə, mən öz izləyici kütləmi tanıyıram və istəmirəm ki, onlar, misal üçün, qeyri-etik və yaxud bu söz soxma, nə belə şeyləri işitsinlər. Başa ona görə, gək iki kütləmi adam kimi... Mən sənə mən de, yox, bax görsən izləyici kütlə dedim ki, fərqli izləyici kütləsi. Eşək niyə olur sən izləyici kütlən? Mən sənə elə söz dedim sən izləyici kütləsi. O sən deməyə elə çıxırdı, sən izləyici kütləsi. Mənim deməyimlə elə çıxmırdı. Mən də şimdi olaraq. Mənim, ümumiyyətlə mənim sözüm olanda birbaşa deyirəm. Yəni mənim sözümlə elə çıxanmaz.